Milli Məclisin payız sessiyasının növbəti plenar iclası keçirilib. Toplantıda 2023-cü ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi aparılıb. Plenar iclasa çıxış edən Milli Məclisin deputatı Ceyhun Məmmədov bildirib ki, bu Azərbaycanın müstəqillik tarixinin ən böyük dövlət büdcəsidir. O qeyd edib ki, bu ilin dövlət büdcəsində ən çox vəsait ayrılan sahələrdən biri də təhsildir. Məlum olduğu kimi növbəti il üzrə təhsil xərcləri üçün 4 milyard 423 milyon vəsait ayrılması proqnozlaşdırılır. Bu 2022-ci ilə müqayisədə 13,8%, 2021-ci ilə müqayisədə 43% çoxdur. Söhbət burada 2 il ərzində təhsilə ayrılan vəsaitin təxminən 50%-ə yaxın artırılmasından gedir. Müzakirəsi aparılan gələn ilin dövlət büdcəsi layihəsinin başlıca hədəfi işğaldan azad olunan ərazilərin bərpası və böyük qayıdışın gerçəkləşməsinə doğru irəliləməkdir. Müstəqillik tariximizin ən böyük büdcəsindəki xərclərin 25,3% və yaxud 8 milyard 419 milyon manatı dövlət sərhədlərimizin bərpası və etibarlı mühafizəsinin daha da möhkəmləndirilməsi, ordumuzun müdafiə qabiliyyətinin və milli təhlükəsizliyin gücləndirilməsi, Qarabağda və Şərqi Zəngəzurda aparılan bərpa və yenidən qurma tədbirlərinin maliyyə təminatının yaradılması üçün nəzərdə tutulur və bu tamamilə qanuna uyğundur, düzgün müəyyənləşdirmədir. Deputat Asim Mollazadə bildirib ki, müdafiə sahəsinə 5 milyarda yaxın vəsait ayrılıb. Bu da təbiidir, çünki Azərbaycan özünü qorumaq üçün ən müasir silahlı qüvvələrə malik olmalıdır. Həmin istiqamətdə işlər gedir. Ermənistanın arxasında duran qüvvələr və onlar Azərbaycana qarşı bütün dünyada yalan iftira kampaniyası aparırlar. Onun üçün müdafiə xərcləri ilə yanaşı, mən düşünürəm ki, parlament diplomatiyasını gücləndirmək üçün parlamentin izləmiyyə fondu artırılmalıdır. Millət vəkili Musa Qasımlının sözlərinə görə, büdcə layihəsində şəhid ailələrinə, qazilərə, müharibə iştirakçılarına, əhalinin az təminatlı hissəsinə ayrılan vəsaitlərin artırılması dövlət üçün ilk yerdə vətəndaşların maraqlarının gəldiyini bir daha göstərir. Deputat Eldar İbrahimov çıxışında deyib ki, gələn ilin dövlət büdcəsində diqqəti cəlb edən məqamlardan biri də ilk dəfədir ki, ümumi dövlət xərclərinin azaldılması ilə bağlıdır. Bir çox sosial və iqtisadi sahələrin inkişafına isə əvvəlki ildən 22-31% çox vəsait ayrılır. Bu da onu göstərir ki, idarə etmənin seviş təşkili və daha da təkmilləşdirilməsi üçün aparılan dərin islahatlar davam etdiriləcək. Büdcə vəsaitlərinin əsas hissəsi iqtisadi təsnifata aid olan sahələrin inkişafına, büdcə inkişafına yönəldiləcəkdir. Qeyd edək ki, plenar iclasda 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsi birinci oxunuşda qəbul edilib. Layihədə 2023-cü il dövlət büdcəsinin gəlirləri 30 milyard 720 milyon 700 min manat, xərcləri 33 milyard 300 milyon manat məbləğində nəzərdə tutulub.